Fevral ayının sonuna kimi Xankəndidə daha 40-a yaxın yeni iş yerinin açılması nəzərdə tutulur. Trendin məlumatına görə bunu Əmlak Məsələləri Dövlət Xidmətinin rəisi Mətin Eynulayev deyib. O bildirib ki, Xankəndidə 2 yanacaq doldurma məntəqəsi, 1 mobil operator, 1 market, 1 yük daşıma xidməti, 1 bərbər salonu, 1 aptekin bərpa edilməsi nəzərdə tutulub. Bu, sırf həyat təmin edici sahələrlə bağlı olandı. Mart ayının sonuna deyib, bir sıra müəssisələrin fəaliyyətinin bərpası və 50-dən çox iş yerinin yaradılması da planlaşdırılıb.